Zəngəzur istiqamətində Azərbaycan ordusunun dövlət sərhədini bərpa etməsi ilə ötən gündən başlayan yalançı hayküyü Ermənistan rəhbərliyi davam etdirir. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Qarabağın 30 ilə yaxın işğalda saxlanıldığı zaman dövlət sərhədini pozaraq, qanunsuz olaraq sərhədlərini qabağa çəkən ermənilər hazırda ordumuzun sərhədini qanuni yerə qaytarması üzərində şov düzəldir. Bacardıqca hayküy salaraq torpaq qamarlamağa çalışırlar. 44 günlük Qarabağ savaşında olduğu kimi bu dəfə də Ermənistan rəsmiləri Rusiya və Fransa rəhbərlərinə ardıcıl zənglər edib yalvarır. Ermənistan baş naziri vəzifələrini icra edən Nikol Paşinyan Fransa prezidenti Macrona da zəng edib və Azərbaycan ordusunun güya Ermənistan sərhəddinə müdaxilə etdiyini bildirib. Yelisey sarayından yayılan məlumata görə Macron Ermənistanın ərazi bütövlüyünə bağlılığını dilə gətirib. Eyni zamanda Macron ənənəvi simasını nümayiş etdirib və hadisənin mahiyyətini bilmədən və yaxud bunu öyrənmək istəmədən qərarını elan edib. Təcili surətdə Azərbaycan qoşunlarının Ermənistan ərazisindən çıxarılması gərəkdiyini deyib. Azərbaycan silahlı qüvvələri Ermənistan ərazisini işğal edib. Onlar dərhal geri çəkilməlidirlər. Bir daha erməni xalqına deyirəm, Fransa sizinlədir və belə də qalacaq. Bunu Macron öz Facebook hesabında paylaşaraq Ermənistana öz dəstəyini belə ifadə edib. Bundan əlavə, BMT Təhlükəsizlik Şurası vasitəsilə sərhəddə sabitliyin və təhlükəsizliyin təminatına ümid bəslədiyini də vurğulayıb. Burada məsələnin ən mühüm tərəfi Paşinyanın məhz Macrona müraciəti, Fransa prezidentinin isə bir tərəfli açıqlamasıdır. Halbuki Ermənistan KTMT-nin üzvüdür və bu marionet dövlətin sərhədlərini də Rusiya sərhəd xidməti qoruyur. Başqa sözlə, faktiki olaraq Ermənistan sərhədi Rusiyanın nəzarətində, KTMT-nin himayəsindədir. Əgər sərhəddə hər hansı gərginlik varsa, bunu da Rusiya sərhədçiləri ilə Azərbaycan ordusu müzakirə edir və sərhəd delimitasiyasına aparırlar.